Şuşaya ilk turist səfəri həyata keçirilib. Şuşa şəhərinə təşkil edilən səfərdə 40 nəfər iştirak edib. 2 günlük turlar üçün 215 manat, 3 günlük turlar üçün 370 manat nəzərdə tutulub. Şuşaya bu günləri artıq 30 il həsrətində olan insanların öz vətənlərinə təbii ki, rahat şəkildə gəlmələri, burada buranın torpağını, suyunu, nəfəsini bir daha ciyərlərinə çəkmələri bundan böyük xoşbəxtlik ola bilməz və bugün biz nə xoşbəxtik ki, bugün bu xoşbəxtliyi biz yaşayırıq və biz ilk turistlərdənik ki, artıq Şuşaya sərbəst şəkildə hərəkət edib, buranı ziyarət edən əhalilər içərisindəyik. 2 və 3 günlük turlarda ilk dəfə olaraq Şuşa şəhərində oteldə gecələmə, Cıdırdüzü, Vaqif məqbərəsi, Mehmandarovların evi, Bülbülün ev muzeyi, Yuxarı Göfərağa məscidi, Şuşa qalası, Şuşanın gəncə qapıları və Xarı Bülbül simvolu Şuşa Real Məktəbi kimi tarixi abidələrə ziyarətlər edəcəklər. Qarabağ zonasına ilk səyahətimdir. Bizim səyahətimiz Füzuli aeroportundan başladı və Şuşaya doğru yola düşdü. Hisslərimiz əlbəttə çox xoş olur ki, 30 il işğal altında olan əraziyə biz də gəlib səyahət edirik. Amma erməni vandalizmin gördüyü işləri müşahidə edəndə hisslərimiz istər-istəməz dəyişir. Allah şəhidlərimizə rəhmət eləsin. Növbəti mərhələdə turların sayının tələbə əsasən artırılması nəzərdə tutulur. Şəhla Poladova, Ömər Xıdırov, Nicat Haqverdiyev, Xəzər Xəbər.